Seyfi işdən çıxaraq ad gününə, Teymurun ad gününə tələsir. Ad günü İnturistdə keçirilir. O zaman İnturist ən məşhur yerlərdən biri idi. Teymur obrazına gəlincə onu Tofiq Mirzəyev yaradıb. Həmin epizodlar bax burada lentə alınıb. İnturistin xüsusi bir yeri var idi ikinci mərtəbədə. Dairəvi pilləkanlarla ora çıxaraq zala daxil olurdular. Həmin epizodların lentə alındığı yer məhz bu məşhur oteldir. Deli olmuşsan, acı karına bu kadar içmək olar. Niye oturup? Almazlı gözlüdür. O kimdir? Bu yaxınlardan hazır olacaq. Filmdə çəkilən aktyorlar barədə qısaca da olsa, əvvəlcə epizodik rollarda çəkilən sənətkarlar barədə məlumat vermək istərdim. Ağasadı Gəray Bəyli. O, Teymurun əmisi rolunda çıxış edir. Maraqlıdır ki, onun səsini nə üçünsə Məmməd Rıza Şeyx Zamanov yaradıb. Elə həmin epizodda biz Eldəniz Rəsulovu da görürük. Aşbazları ayrı yerdən gətirəcəyik. Ərzaq məsələsi necədir? Dərbənddən 100 kilogram qoyun əti göndərəcəklər, özü də diri-diri. Asetrini Katrinə sabah gətirəcəklər ki, təzə olsun. Kürünü gətiriblər. Toy firmasından da xahiş ediblər ki, maşın göndərək. Göndərin. Bəs nəqliyyat məsələsini necə həll etmisiniz? Sərəncamınızı qaraj müdürünə çatdırmışam. İkinci Maraoli və Xvançikara siz istədiyiniz kimi çəlləkdə gələcək. Gürcü yoldaşlara dəvətnamə göndərməyi unutmayın. Yaxşı. Gedə bilərsiniz, sağ olun. Sağ olun. Əmi, istəyirsən sən qal. Yox, Səlim. Mən də gedim. Bax, Səlim, yenə deyirəm sənə. Xonçasız toy olmaz. Ona baxar qələ, əmi. Epizodik rollarda və həm də onun kinoda ilk işi olan Lətifə xanım Əliyevada çəkilib. Bəy rolunda keçmiş dostlarımdan biri, əfsuslar olsun ki, dünyasını çox tez dəyişmiş Oqtay Seyidbəyli çəkilib. Oqtay Həsən Seyidbəylinin qardaşı oğlu idi və çox maraqlı bir şəxsiyyət idi. Gənclik dövrümün ən xoş xatirələri məhz Oqtayla bağlıdır. Oh, təbrik eləyirəm. Təbrik eləyirəm, ata. Mənim qızımdır. Təbrik eləyirəm, Teymur əmi. Sağ ol. Mənim gələcək kürəkənimdir. Sevda ilə şərqşünaslığı bitiriblər. Gələcək nazirlə qüdrətli Teymur. Yaxşı danışırlar, hə? Yavaş. Epizodik rollardan birində Elxan Ağahüseynoğlu çəkilib. Həmçinin biz görkəmli sənətkarımız Tariyel Qasımovu da həmin kiçik də olsa yadda qalan obrazlardan birində görürük. Yoldaş Səlimo? Bəli. Üzr istəyirəm, deyəsən vaxtında gəlməmişik. Amma siz bizimlə getməlisiniz. Mənə elə gəlir ki, burada bir anlaşılmazlıq var. Ola bilər, bəlkə də. Ümumən, filmin çox maraqlı cəhətləri var. Moskvada filmə baxdıqdan sonra onun təxminən 25-28 kadrının dəyişilməsi tələbi ortalığa qoyulmuşdu. Lakin Heydər Əliyevin bu məsələyə qarışması nəticəsində bu kadrların dəyişmə məsələsi 4-ə və 5-ə endi. Ümumiyyətlə, Rasim Ocaqov İstintaq bədii filmi üçün çox maraqlı aktyor ansambluna müraciət etmişdi və onlar da öz rollarının öhdəsindən dolğunluqla gəlmişlər, hətta uşaqlar belə. Əlimə bax. Əgər mənzil məsələsi baş tutsa, Teymurun canına dua oxuyacaq. Deyəmin.
Eğer başladım. Yine başladın ha? Alemi dağıdarım. Onlara nece kıymetli şeyler getirdiler. Kime? Teymur Gül'e. Sırağa gün sevdanın nişanıydı. Dayına getirmemiştiler. Bir komplekt brilliant eylasından. Sırğa, üzük, boyun bağı ömrümdə eləsini görməmişim. 12 çimadan cürbəcür hədiyələr, gümüş qaqqacaq, qəşəng parçalar, şulba. Elə 15 cüt ayaqqabı vardı. Hə, ayın 9-unu toyudur, yerik bizdə bir şey. Kara! Otur. Deyin. Və bir də, bu filmdə mənzil axtaran zaman Seyfi ailəsi ilə Əhmədliyə gedib çıxır. O zaman Əhmədliyədə 9 mərtəbəli binaların tikildiyi bir zaman idi. Həmin o zamanda məhz ev, mənzil axtarma səhnəsi Əhmədlidə lentə alınıb. Sən niyə ona öz sənədini göstərmədin? Onsuz da icazə verdi də. Başa düşə bilmirəm. Bax, niyə biz heç olmasa bircə dəfə öz hüququmuzdan istifadə eləmirik? Düzdür. Ona görə sən özünü göstərə bilmirsin. Elə institutda sənə ictimai işlə tapşırmırdılar. Nə olsun? Necə nə olsun? Nə olsun da? Bu sənin fərsizliyinə dəlalət eləyir. Fərasətin yoxdur, ona görə də öz halca haqqı tələb eləyə bilmirsin. Halca haqqım nədir? Yenə başladın. Söz vermişdim bax. Gedək. Seyfi Axundov bağının yaxınlığındakı bu gözəl binada yaşayırdı. Hər gün səhər ailəsi ilə bərabər, həyat yoldaşı və uşaqları ilə bu qapıdan çıxır. Axundov bağına doğru gedən yerdə yolu keçir və lazım gəldikdə burada yerləşən ayaqqabı köşkünə baş çəkərdi. Həmin marşrutla biz də irəliləyək. Seyfi çox təmiz bir insan idi. O, müstəntiq işləməsinə baxmayaraq, hədsiz dərəcədə saf bir insandı. Və onun maddi vəziyyəti bir o qədər də xoşa gələn deyil. Məhz buna görə onun tez-tez həyat yoldaşı ilə sözləri düşür. Buna baxmayaraq, Seyfi öz vicdanının əleyhinə getmir. Hətta o dərəcədə maddi çətinlikləri var ki, o ayaqqabısını və yaxud da uşaqların ayaqqabısını tez-tez gətirmək məcburiyyətində qalır. Təmirə ehtiyacı olduqda. Təmir köşkü təxminən Axundov bağının yaxınlığında, bax buralarda yerləşirdi. Pinəçi rolunda Dadaş Kazımov çəkilmişdi. Bu, onun pinəçi rolunda kinoda ilk işi deyildi. Yadınıza gəlirsə, Uşaqlığın Son Gecəsi bədii filmində də o bir pinəçi obrazında çəkilmişdi. Kaleginlə onun arasında çox maraqlı bir diyaloq olur. Dadaş Kazımovun özünə məxsus maraqlı bir gülüşü də vardı. Bu gülüş hədsiz dərəcədə kaloritli bir gülüş idi. Bizim qardaş oğlu da uşaqlarını yaman istəyir. İkinci oğlu olanda yazılı kişi uşağı o qədər qulluq elədi ki, axırda bəzbəxtin öz döşlərinə də süt gəldi. Xoşbəxt adamsan dadaş, dünya bir işinə deyil. İstintaq bədii filmində Seyfinin Daxili İşlər Nazirliyinə gəlməsi epizodunu xatırlamaq istərdik. Bu yerdə düz Daxili İşlər Nazirliyinin qarşısında həmin epizod lentə alınıb. Yadınıza gəlirsə, o nazirliyə daxil olmaq istəyərkən müttəhimin həyat yoldaşı ona yaxınlaşır və onların arasında kiçik bir söhbət də olur. O, həyat yoldaşının nə cür olmasını soruşur və Seyfi də ona bütün həqiqətləri söyləyir. Tut.
Salam. Salam. Özür istəyirəm. O özünü necə hiss eləyir? Pis deyil. Zəhmət olmazsa bir söz desəm ona çatdırarsınız. Nə olur, deyərəm. Xahiş eləyirəm. Deyin ki, biz onun günahsız olduğuna inanırıq. Oğlu da, mən də. Yaxşı, deyərəm. Biz pul gizlətməmişik. İnanın, evimizdə heç nə yoxdur. Nə gətirirdi, xərcləyirdik. Sizə inanıram. Daxili İşlər Nazirliyinin məsul əməkdaşlarından birini Rasim Balayev oynayırdı. Polkovnik rütbəsində olan bu rol hədsiz dərəcədə maraqlıdır və Rasim müəllimin bu rolu bacarıqla ifa etməsini söyləməyə əlavə ehtiyac duymuram. O pulların müəyyən məbləğini siz özünüz üçün saxlayırdınız? Yox, pulların hamısını mən Səlim Vahid daşıva verirdim. Bəs onlar kimlə bölüşürdülər? Dəqiq bilmirəm. Deyəsən, bir adam vardı. Vaxtaşır ona qiymətli hədiyələr verirdilər. Səlimov deyirdi bizim ki, belə arxamız var, daha bizə zaval yoxdur. Siz o adamı görmüşdünüz. Bir dəfə. Zahiri görkəmi necədir? Orta boylu. Fransız artistlərinə oxşayır. Familiyasını bilmirsiniz? Yox. Yadınıza salın, familiyası nədir? Almazov? Deyəsin. Almazov? Hə. Lənət şeytana. Ümumən götürdükdə daha bir obraz haqqında burada Daxili İşlər Nazirliyinin qarşısında məlumat vermək istərdim. Bu, nazirin obrazıdır. Həsən Ağa Turabov yaratmışdı onu və onun zahiri görkəmindən də 1970-ci illərdən 80-ci illərin əvvəllərinə qədər bu posta çalışmış Arif Heydərovun prototipi olmasını tam əminliklə söyləmək mümkündür. Həqiqəti aşkar eləmək üçün başqa imkan yox idi. Buna görə sənə heç kim sağ ol deməyəcək. Mənə heç kəsin təşəkkürü lazım deyil. Mən öz vəzifəmi yerinə yetirmişim. Eyni zamanda onu pozmuşsunuz. Fotoşəkillər onların əlaqəsi barəsində heç bir sübut deyil. Yaxşı, bu söhbətə də qaydaraq. Təklifiniz nədir? Mən xahiş edirəm, icazə verin prokurordan sanksiya alıb. Günü bugün Səlimovu da, Dadaşovu da həbs eləyik. Onların evlərində, bağlarında axtarış yaparaq. Əgər əşyayı dəlil tapılsa, onda üçüncüsünü də həbs eləyərik. Almazov. Bəs sənin fikrin? Məncə belə tədbirə əl atmaq hələ tezdir, yoldaş general. Bəlkə tələsməyək, biraz gözləyək. Nəyi? Bu adamların günahını sübut eləyə biləcək daha inandırıcı dəlilləri. Yaxşı, bir saatdən sonra yanıma gələrsiniz. Həbsxanada olarkən Murad öz xoşbəxt günlərini xatırlayır. Ən çox da evladı ilə dəniz sahilində quş kimi qaçıb əyləndiyi vaxtları, xoşbəxt zamanlarını xatırlayır. İnsan tənha olduqda belə məqamları tez-tez yadına salır. Həmin epizodlar üçün Novxanı çimərliyi seçilmişdi. Burada boş yerlər çox idi və çəkilişlər məhz Novxanı çimərliyində, Novxanı kəndində lentə alındı. Biz bura gəldikdə həmin epizodu xatırlamaq üçün yağışlı bir gün idi, soyuq bir gün idi. Amma bu soyuqluqda da hansısa bir istilik, bir işartı var. İstintaq filminin ən maraqlı məqamlarından və biri də bundan ibarətdir. Hökmən ən çətin məqamda belə gələcəyə, işığa bir ümid olmalıdır və bir də bu ümidi gətirən filmdə səslənən musiqidir.